İllərdir davam edən ehsan müzakirələri niyə sən gimək bilmir? Yas məclislərindəki israfçılığın qarşısını almaq mümkündürmü? Bəzi kəndlərdə olan ehsan qadağasını böyük şəhərlərdə niyə görmürük? Əslində, hüzur mərasimləri necə keçirilməlidir? Yaxın oturun, sabah saxlamadan bu suallara birgə cavab axtaraq. Axşamınız xeyir. İndi elə bir ki, toy süfrəsinə eləyirlər, ləbləblərlə, nə bilinələrlə, elə dərəcədə yox, aşırı dərəcədə. Əsas verilir ehsana, ehsana nədir, salavat gedir, Quran oxunur, salavat gelir, bir stakan çaydı, halvası ilə qutardı, getdi. Keçmişdə olaraq bir bozbaş verilib, vəssalam qusardı, dayı nələrdir qoyulur stola, olmaz axı, bu qədər olmaz, aşırı dərəcədə, artıq, çox artıq məsrəf olunur, belə şey olmaz, bu ölüyə heç getmir. Yəni, insanların hətta dünyasını dəyişməzdən əvvəl görürsən ki, istəkləri olur, öz varislərinə tapşırıqlar verirlər, vəsiyyətlərini eləyirlər. Əgər vəsiyyətdə deyilibsə, ehsan süfrəsini verin, o verilməlidir. Normada da artıqlaması ilə yox. Elə adam var, verir, elə adam var, verə bilmir. Siz hansının tərəfindəsiniz? Norma verilsin də, kasıbla o yuxarı səhifə norma olsun. Fərqlənməsin deyirsiniz. Yəni. Naxçıvanda ha təkcə xurma ilə, çay ilə yola verirlər. Burada da elə olsa lap yaxşı olar. Nə ölüyəsinə ziyan olar, o xərcə borca düşməz. Nə də cəmat o da, bilmirəm, gedib orada təmtaraqla oturub yemək içmək yiyib, söhbətləşib hal-əhval tutmaz. O qədər də pis baxmıram. Çünki o vəclisə gələnlərin elə insanlar var ki, uzaq məsafədən gəlirlər. Hər halda onların aclığı da olur, suluğu da. Bu ehsandır. Ehsan nə verirlərsə, Allah rəhmət eləsin ölənlərə, Allah o ehsanı da qəbul eləsin. Bəncə taziyə yerləri olmalıdır, burada da çay verilməlidir. Burada da onların akrabaları və s. çevresi yardım etməlidir. Yəni, ölü evi yeməklə və s. problemlərlə məşğul olmamalıdır. Ekstradan da bir yük altına, maddi bir yük altına girməməlidir bəncə. Türkiyədə necədir vəziyyət bu baxımla? Türkiyədə camilərin bünyəsində taziyə yerləri var. Hər kəs gəlir, fatihasını oxur, bir çay içər və ya içməz. Ondan sonra çıxar gidər. Əvvələ İslamda belə olub da, yəni ölən adamın həmişə kömək olub da qonşular. Biri qazanda aşıq gətirərdi, biri nə bilim qənd gətirərdi, biri çay gətirərdi ki, onun itkisi olub, yəni onun yeməyi evdə olsun. Amma indi əksinə baxırıq ki, hamısı aş, nə bilim, kababa qədər var solda. O artıq, deməli, israfdır. Belə şey yoxdur əslində dinimizdə. Mövzu illərdir ki, müzakirə olunur və hər dəfə də nəticə sabaha saxlanılır. Bizim də mövzuya məhz sorğu ilə başlamağımız təsadüfi deyil. Biz istədik ki, öncə paytaxt sakinlərinin fikri ilə tanış olaq. Çünki mövzuya hazırlaşarkən yenə öyrənirik ki, bəzi Bakı kəndlərində bu adət var ki, sadəcə çayla, halvayla gələnlərin qarşısına düzülür. Eşitdiyimizə görə Naxçıvanda və Ağsuda artıq bu adət var ki, xüsusi bir yemək süfrələri açılmır hüzur məclisi. Amma bunu bütün Azərbaycanda tətbiq eləmək nədənsə bir qədər çətin olur. İnsanlar dəfələrlə tənqid eləyir, ancaq özləri də hər zaman əksər hallarda gedib tənqid etdikləri bu adına ənənə dediyimiz biznes maraqlarına cavab vermək məcburiyyətində qalırlar. Mövzunu bugünlərdə yenidən gündəmə gətirən həmkarımız studiyamızdadır. Onunla birlikdə bu barədə danışacaq, amma əvvəlcə studiyamızdakı qonaqları sizə təqdim edirik. İlahiyyatçı Hacı Atif İsmailov. Yazıcı İlham Əziz. Jurnalist Pərviz Hüseyin. Psixoloq Fərqanə Mehmanqızı. Sənətşünaslıq üzrə fəlsəfə doktoru Bəhruz Niftəliyev. Pərviz bəy, söhbətimizə sizinlə başlayacaq. Bir qədər öncə də dediyim kimi mövzunu yenidən siz gündəmə gətirdiniz. Ailənizdə baş verən hadisədən sonra Allah rəhmət eləsin deyirik, başsağlığı veririk və sizin dilinizdən bir daha eşitmək istəyirik baş verənləri. Mən ümumi çoxdandır düzü belə deyim, bölgələrdə filan yaz yerlərinə getmirdim. Amma bu yaxınlarda çox təəssüf ki, başımıza gəldi və başladım o yaz mərasimi zamanı hər şeyi müşahidə eləməyə. İstər qadın məclisi, kişi məclisi, ümumi proses. Baxıram ki, yəni hər adamın müəyyən bir qaydalar var orada, yəni yazılmamış qanunlar var. Hamı o qaydalara əməl etməyə məcburdur. Amma təəssüf ki, hamıda bu imkan yoxdur. Məsəl üçün, mütləq ki, masada
olmalıdır hər iki, həm qadın, həm kişi masasında olmalıdır dovğa. Orada nə müxtəlif şirniyyatlar, fətir, ləbləbi, xurma, yəni saysız hesabsız, hətta meyvə qoyanlar var. Yəni baxıram, nəzər yetirirəm ki, buna bu boyda şeyə. Novruz bayramı süfrəsini xatırlar. Yəni, nə ehtiyac var da, yəni buna? Çünki hamının buna gücü çatmır. Bu bir, ikincisi də ki, insanlar ağır itki verir, mənəvi onsuz da ruhən çöküş halındadılar və o çöküş halında insanlar artıq cəmiyyətə görə başlayırlar fikirləşmək, a kimsə gələcək, çörəyimiz yoxdur, kimsə gələcək, lavaşımız yoxdur, yemək yoxdur, çay yoxdur. İndi çay başa düşüləndir ki, olmalıdır və yaxud da ki, amma bunu evyəsi düşünməli deyil. Bu yükü hamının üstünə yükləyiblər bir ənənə olaraq əvvəldən və hamı özünə buna məcbur hiss edir. Elə adamlar var, dediyim kimi, imkanı yoxdur, gedir məcbur borc alır. Hətta elə adamlar var, məclisi borcla keçirdiyi üçün bir məzar belə qoya bilmir öz itirdiyi yaxınına. Sizin yəni, bu haqda statusunuzu biz indi ekranda da görürük və biz şəhərlərə baxanda görürük ki, böyük əksəriyyət sizi dəstəkləyir və hər kəs öz hekayəsini yazır. Onda məlum olur ki, hər kəs ailəsində bu faciəni yaşayanda iki qat sarsıntı olub onlar. Çünki kədərini mi yaşasın, yoxsa gələnlər nə yeyəcək qayğısı ilə yaşasın. Çünki burada bir qədər çətinlik var ki, bilmirsən, xəstəxananın borcunu ödəyəsən, dəfin xərclərini çəkəsən, yoxsa artıq sabahdan etibarən, bugündən etibarən gələnlər var və onlar nə yeyəcək deyə bir sual qarşısında. Adamlar həm mənəvi, həm fiziki yorğun olmağa, yəni məcbur olurlar da. Bir tərəfdən ağlayır. Məsəl üçün ən çox bu xanımların üstünə düşür yük. Çünki daha çox xanım axışı daha çox olur da. Yeməkləri onlar hazırlayır. Üstəqəl, təsəvvür edin, hər gələnlə, məsəl üçün, ağlamağa məcbursan, eyni zamanda da işləyirsən. Həm sən mənəvi yorulursan, həm fiziki yorulursan, yəni buna necə dözmək olar, məsəl üçün. Mən bugün bir saat bundan qabaq öncə anamla danışmışam, bugün cümə günü deyə, orada hələ də yas mərasim, məsəl üçün, davam edir. Baxıram ki, anamla artıq danışmağa heyi yoxdur. Həm gələnlərlə birlikdə ağlayır adam, həm düşünür ki, görəsən nə yiyəcəklər, nə içəcəklər. Bu məsələyə biraz qadınlar fərqli yanaşır. Dəfələrlə eşitmişəm ki, qadınlar deyir ki, bu sizin qayğı adlandırdığınız məsələ həm də biz biraz kədərimizi, ağrımızı ovutmağa kömək eləyir. Belədirmi? Bilirsiniz, baxış aspekti var. Siz elə baxırsınız. Amma bir psixoloji aspekt də var ki, evə gələn qonaqlar bizim dərdimizə şərik olmağa gəlirlər. Və o siz dediyiniz məişət problemləri, hansı ki evə adam gəldi, onlar o problemlərlə məşğul olmaq bizim öz dərdimizi unutturur. Bu bir mənalıdır. O ki qaldı yemək bişirməyə, heç bir ev yiyəsi yemək bişirmir. Ondan ötəri qohumlar var, xalalar, bibilər, dayı arvadları, əmə arvadları. Yəni, biri gəlsin desin ki, filan məclisdə, məsələn, ərim öləndə mən yemək bişirdim. Və yaxud da ki, oğlum, qızım öləndə mən yemək bişirdim. Belə olmur. Bundan ötəri qohumlar yığışır və məclisin gözəl keçməsinə, həmin adamın adının layiq olmasına. Məclisin gözəl keçməsi nə deməkdir? Təmtəraqlı yazmamış. Təmtəraqlı yox. Bu bir psixoloji aspektdədir. Kiminsə əgər ürəyi rahatdırsa, baxın, siz deyirsiniz, buna qarşısınız, amma sizin niyə evinizdə məclis olur və məclisdə niyə o dediyiniz şeylər verilməlidir? Bu bir yazılmamış. Hər kəs öz vicdanının, öz baxışının aspektində yanaşır məsələyə. O ki, qaldı maddi cəhətdən əziyyətə, maddi cəhətdən, məsələn, biz tərəfdə, İravanlılar tərəfdə belə bir adət var, yas mərasiminə gələnlər maddi yardım edirlər. Bu daha əvvəl isə ərzaqlarla yardım idi. Amma artıq bu mərasim evləri olduğuna görə biraz daha olsun, daha rahatlıq olsun deyənə maddi yardım edirlər. Bu bir mənalıdır, bunu hamı təsdiq edə bilər. Hətta 89-cu il, 88-ci ildə İravanlılar gələndə Bakıya, Azərbaycana bu adəti qəribə gəlmişdi başqa yerlərə ki, yəni bu nə adət? Əslində bu birliyin adətidir, bu həmrəliyin adətidir. Yəni burada maddi sıxıntı olmur. Hətta o maddi, bu hərənin bir miqdar verdiyi pulla o başdaşı deyirsiniz, yas mərasiminin maddi ərzaqlara çıxılan pul deyirsiniz, bu hamısı olur. Əvvəllər çay, qənd çantada olur, gətirirdilər də, sumkada. Amma artıq bu pula çevrilib və bunu heç kim ay bunu verdim, ay onu verdim. Ailənin, həmən ailənin maddi durumuna baxılır
və ona ailə baş qohum əqrəba yardım eləyir. Bu burada maddi cəhətdən belə o ki qaldı insanların sənin evə gəlib getməyinə, bu sənin dərdinə şərik və bir də insanlar bir başqasını görəndə görürsüz kövrəlir. Niyə kövrəlir? Çünki dərdi sanki azalır, paylaşanda necə azaldıqsa, onlar bir-birinə görəndə dərdi azalır. Və istərsiniz hər bir hüzur evində siz diqqət etsəz görəsiz ki, bir neçə vaxtdan sonra insanlar çox olduğu, toplum yığışdığı zaman, bir neçə vaxtdan sonra orada artıq başqa söhbətlər gedir. Artıq yasın söhbəti qalır qıraqda, başqa söhbətlər gedir. Və bu da onu göstərir ki, təzyiq elə bil ki, biraz normallaşır. Amma biz yas olan evi tək qoysaq, o insan deyək ki, ailə başçısını itirib. O insan tək qalacaq o dörd divar arasında və hər saniyə xatirələr, neyinəyim, neyinəməyim deyə çapalayacaq. Və bu da intihara da gətirib çıxarda bilər, aqresiviyyə də, somatik depresiya da gətirib çıxardı. Amma xalqın bir olmağı, yəni o toplumun, o qohumların bir olmağı gətirib onun problemini daha yüngül, o etapı, o deyək ki, o mərhələni daha rahat keçirməyə gətirib. Baxın, İlhan bəy, Fərqanə xanımın bu mövqeyində biz sosial şəbəkələrdə baxırıq ki, bir çox insanlar elə bu mövqeydədirlər. Fərqanə xanımla həmfikirlər. Sizin mövqeyiniz necədir? Yox, mənim mövqeyim fərqlidir. Ümumiyyətlə, son illər bu barədə istər ruhani cəmiyyətimizdə, istər mədəni cəmiyyətimizdə bunun əleyhinə çıxır. İsraf olunmanın bu böyük-böyük təşkilatçılığın əleyhinədir. Çox belə qəribədir ki, amma davam eləyir. Bunun davam eləməsində problemin başında durur ruhani cəmiyyətimiz. Niyə? Əvvəla, böyük ehsan sistemi və təşkilatçılığı istəmirsizsə, o böyük-böyük mərasim zallarını düz məscidə düz yanında, məscidin yanında tikməzlər. Tikmisizsə, deməli, bunu işlədən var, orada menülər var, hər şey var. Bir alim, məsələn, bizim yas məclislərimizdə iştirak eləyən adamlar, onlar bilirlər ki, dəqiq, onlar kitab əhlidirlər, bilirlər ki, yas mərasiminin ümumiyyətlə, dəfin və bu yas mərasiminin əsas məsələsi cənazə namazıdır. Cənazə namazında 3 nəfər adam olur. Ehsanda 300 nəfər adam olur. Ölüyə lazım olan, əgər biz İslamla gediriksə, İslamı nəzərə alırsa, ölüyə lazım olan o cənazə namazıdır. Oraya adam gəlmir. Gələnlər saat 1-ə qalmış, gəlirlər mərasim evinə, yemək yeyilir, oradan-buradan bir iki kəlmə durdular, getdilər. Yəni, bu dediklərinizdə belə nəticəyə gəlmək olarmı ki, məhz bu İslamın yemək üçün gəlmək? Bəli, İslama adiyyəti yoxdur bu məsələnin. Bu məsələ ənənədir və kapitalizmin gəlməyi ilə, özü ilə o bir neçə sənaye sahələri gətirir də. Bu da bir sənaye sahəsidir, ehsan sənayesi sahəsidir. Ölkədə geniş yayılıb bu dəqiqə, böyük israfçılıq var. Hesablasız bəlkə də hər gün 100 minlərlə manat orada məhsullar çölə atılır, yeyilir istifadə, yarı istifadə, yəni israf olunur. Bir ruhanidən sual eləyirəm mən, məsələn. Amma çox özür istəyirəm, İlhan bəy, baxın, biz Fərqanə xanımı dinləyirik. O dedi ki, biz bunu istəyirik. İstək varsa, tələb istəyə bilər, mədəniyyət məcburidir. İlkin formada mədəniyyəti məcbur edirlər. Mədəniyyət deyir ki, bu həm də insanların kədərini azaldır. Yox, o psixoloji məsələdirsə, o psixoloji məsələsə kədərini azaldır. Heç kimin dərdi bir gün, məsələn, üçündə gəlib siz mənim yanımda olmaqla mənim dərdim azalacaq deyilir. Azalır, o dövr var da. Mənim fikrimcə mədəniyyətin ilkini məcbur edir. Necə, avtobus salaqları doluydu maşınla. Hamımızda mədən adamlarıq, amma hamımızda avtobus salağındayırıq. 100 manat olan kimi, indi bir xaricdən bir adam görsə, deyəcək ki, bunlar nə mədən adamlar, avtobus salağına girmirlər. Eyni məsələ burada tətbiq olunmalıdır. Gətirirəm sözümü ruhanilərə. Ruhani, məsələn, bir yas məclisində süfriyə, üzr istəyirəm hamıdan, şərab qoysalar ruhani orada oturmaz. Durar çıxar, deyər ki, bura yox, burada olmaz, haram şey var. Amma sən görürsən gözünün qabağında israfçılıq olur, o da haramdır. Sən orada da oturmamalısın. Dərhal fikir verək. Çox bəlli məsələdir. Baxın, İslam aspektindən biz mövzuya baxanda, dünyasını dəyişmiş bir insanın övladlarının, yaxın, qohum, əqrabalarının onun öhdəsində
onun üçün ehsan vermə anlamı yoxdur. Süfrə təşkil etmə anlamı yoxdur. Ümumiyyətlə, bu məsələlərin inkişafı üçün həddən artıq güclü marifləmə işləri aparılmalıdır. Və həmin marifləmə işlərindən də biri budur ki, ümumilikdə dünyasını dəyişən insanlar üçün, yəni süfrə deyildikdə gərək Quran süfrəsi açılsın. Yəni nə mənada? Quran gətirib qoyulacaq ortalığa, hər hansı bir insan, yəni kimsə bacarırsa, onu oxuya bilirsə, gəlib hər hansı o Qurandan götürəcək bir ayəmi, beş ayəmi oxuyacaq, onun savabını ölüyə və yaxud da ki, Quran oxuya bilmir, ən azından gəlib oturacaq, bir 10 dəqiqə ilahi söhbətlər olunacaq və özü də bacardığı qədər. Məsələn, bizdə belə bir şey adət alınıb ki, insanlar gəlir məclisə daxil olur, molla bir fatihə ver, amma mollanın fatihə vermək vəzifəsi yoxdur. Bir insan gəldi məclisdə iştirak elədi, hər hansı bir belə deyim də, ev yəsinə, üzür yəsinə baş sağlığını verəndən sonra özü ixtiyar sahibidir ki, məsələn, filankəsin ruhuna bir fatihə, oturan yerdə bunu deyər, oxuyar, öz dini və mənəvi borcunu yerinə yetirmiş olacaq. Amma qaldı ki, ehsan məclislərinin verilməsinə, mən bir yaxda baxdım, qardaşın statusunda belə bir şey vardı ki, yas mərasimləri qadağan olunsun. Xeyr, biz niyə hər şeyin qadağa olunmasının üzərində işləyirik? Qadağa olunması söhbəti gedmir. Burada ən yaxşı ola bilər ki, mariflənmə işləri aparılsın. Ümumiyyətlə, bu yemək məsələsində... İllərdir mariflənmir yaxın. Yemək məsələsində israfçılığa yol verməmək bu təbiidir. Yəni, hər hansı bir şəxsin... O zaman kim aparmalıdır bu mariflənmə işini? Bu mariflənmə işini ümumiyyətlə kütlə özü aparmalıdır. Baxın, mən bir şey deyim sizə. Məsələn, qonaqlar gəlir, bəzən övlad... Kütlə deyil axı, kütlə heç vaxt mariflendirici, aydın olmayıb. Yəni, baxın, ev yəsi özü... Onları auditoriyə çevirmək lazım. Ev yəsi özü əgər hər hansı bir qonaqları dəvət edirsə, sanki öz öhdəsində belə bir vəzifə daşır ki, gələn qonaqları mən gələk yeməklə, içməklə təmin edeyim. Xeyr, belə bir vəzifə öhdəsində yoxdur. Belə bir dini baxımından baxış yoxdur. Bəli, müəyyən mənada, indi başa düşürük, uzaqdan gələn qonaqlar var, bunlara yüngül şəkildə yemək təşkil olacaq. Amma bunların hamısının, yenə dediyim kimi, adət şəkilinə gəlib daxil olması, sonra yemək verməyəndə başqa insanlar onu qınaq mənbəyinə çevrilir ki, filankəsin atası dünyasını dəyişdi, yemək vermədi. Və bir çox insanlar da bu qınaqdan bu artıq qaçmaq üçün. Bəli, bu cəmiyyətin problemidir. Yəni, dinlə, İslamla, hətta məsələn, ola bilər ki, dünyasını dəyişmiş insanın nə qədər maddi imkanı olsa da belə, bu mövzu artıq cəmiyyəti necə yola salın və hansı şəkildə mən buna xidmət edim, bu prizmadan yanaşır, yas yaddan çıxır. Hacı, digər İslam ölkələrində, məhz o yas mərasimlərində necə onlar təşkil edir? Baxın, təşkilik bu cürdür, qaydası bu cürdür. Dünyasını bizdəki kimi istafçılıq var mı? Xeyr, xeyr. Ümumiyyətlə, orada yemək deyilən anlam yoxdur. Dünyasını dəyişmiş bir insana, yaxınları, qohumları, əqrəbaları gəlir, dəfində iştirak edir. İştirak edəndən sonra, əgər hər hansı bir məclis qurulursa, o məclisdə ancaq Quranlar oxunur, Quran, nə bilim, tilavat olunur və yaxud da hər hansı bir ilahi mövzulardan danışır. Cəmat da dinləyir, dinləyəndən sonra öz fatihəsini verir, gedir. Bəli, məsələn, Fərqan xanım deyir ki, orada hər şeydən danışılır. Bəli, danışılır. Təbiidir. Yəni, baxın, Fərqan xanım gedir ki, mövzu, mövzu bu əslində cəmiyyətin bir-birinə bu məsələdə sosial formada dəstək olması, biz tərəfdə də, cənub bölgəsində də var. Yas yerinə gələn insanlar, məsələn, dəftər qoyulur, həmin dəftərə müəyyən məbləğlər yazılır. Təbiidir, bu, onun maddi baxımdan ona dəstək olmasına görə yaxşı bir adətənədir. Amma xərci borcunu ödəmir. Bugün ehsan süfrələrində verilən həddən artıq israfçılıq, məsələn, bir qardaş gözəl vurğuladı ki, mütləq orada menuda, nə bilim, filan çeşidlər... Bax, o mütləq deyə bir şey yoxdur axı. Baxın, gəlin danışırıqsa, haqqı danışaq da, israfçılıq deyəndə nisbə anlayışdır. Məsələn, birinin imkanı çatırsa, ora ləbləbi qoymaq, dinli ləbləbi deyirsiniz də, misal üçün deyirəm, onu ləbləbi qoymaq, o birisi imkanı çatmırsa, o ona israfçılıq kimi gəlir və... Bunu cəmiyyətə başa salmaq lazımdır. Bunu cəmiyyətə başa salmaq lazımdır. Hər bir insan... Deyirlər ki, uğraqsız yola saldı ölüsünün. Mən də onu deyirəm ki, insanın özünün israfçılıq, özünün prizması olmalıdır, özünün baxışı. İsrafçılıq oldu ki, menyular boyulub ortalığa. Aydınlaşdırmaq lazım israfçılıq nədir? Bəli, onu mən deyirəm. Yəni, israfçılıq oldu ki, sənin qurduğun süfrədəki nemətlər yeyilmir, atılır, heyif olur və bunun nəticəsində sən israfçılığa yol verirsin. Amma yemək yeyilir, əgər yemək yeyilirsə... Yemək niyə yeyilir? Kimsəyə yardım əli uzada bilərsin. Mən bir film üzərində işləyirəm. Şəhid kapitan Həmid Cəfərov haqqında və bu insanı araşdırarkən onun vəsiyyətnaməsi ilə tanış oldum. Adam döyüşlərin əsnasında öz dəftərçəsinə çox tələsik xətlə yazıb ki, əgər mən şəhidlik zirvəsinə ucalaramsa, çox rica edirəm, əziz anam, əziz atam, mənə yas mərasimləri 3, 7, 40, nə bilim, cümə axşamları keçirməyin və buna görə hansısa borca düşməyin. Onun yerinə, əgər imkanınız çatarsa, bir kimsə sizə, bir
imkanı aşağı olan şəxsə və ya ailəyə yardım edin, bu mənim ən böyük ehsanım olur. Bəli, düşüncə tərzini görürsünüz. Yəni, din bu mövzuda dəstəkləyir. Din də bu addımı dəstəkləyir. Detallar yani. Barədə qısaradan sonra danışacaq. Ehsan süfrələrində israfdan danışırıq qarşısını necə alaq sualını vermişik. Əziz tamaşaçılar, siz də ekranda gördüyünüz əlaqə vasitələri ilə WhatsApp üzərindən bizə mesaj yaza bilərsiniz. Eyni zamanda maksimum 20 saniyə müddətində səsli mesaj da göndərə bilərsiniz ki, biz də həmin o səsli mesajı canlı efirdə qonaqlarımıza eyni zamanda sizə təqdim edəcəyik və fikirlərinizi, suallarınızı bizə yazıb göndərə bilərsiniz. Biz isə qaldığımız yerdən davam edirik. Sənayeşünaslıq üzrə fəlsəfə doktoru Bəhruz Neftəliyev ilə davam edirik. Bəhruz, bir qədər əvvəl bir şəhidin vəsiyyətindən bizə danışdınız. Buyurun. Bəli, şəhid kapitan Həmid Cəfərlinin vəsiyyətində vurğulanır ki, mənim əgər mən şəhidlik zirvəsinə ucalaramsa, rica edirəm, əziz anam, əziz atam, mənim üçün xüsusi mərasimlər təşkil etməyin. 3-dür, 7-dir, 40-dır, nə bilim, cümə axşamlarıdır. Onun yerinə hansısa bir imkansız ailəyə dəstək olun, ya bir kiməsə əl uzadın. Bu, mənim üçün ən böyük dua olar. Baxın, buradakı düşüncə tərzini demək, diqqət çəkmək istəyirəm. Düşüncə tərzini diqqət çəkmək istəyirəm ki, əslində hər şey zehniyyətdə başlayır. Bugün indi biz danışırıq və nəyin doğru, özümüzə görə nəyin yanlış olduğunu ifadə edirik. Amma həmişə tək ki, xeyir qismət eləsin. Elə toylarımızda da biz şahənşah kimi bir saray axtarırıq və özümüzü orada taxta əyləşmiş bir şah kimi hiss etmək istəyirik. Bütün o qonaqları da o formada. Bu bizim Miltan düşüncəmizdəki olan qonaqpərvərlikdən irəli gəlir. Baxın, mən sevinirəm sizinlə bölüşürəm, mən kədərlənirəm sizinlə bölüşürəm, həm də sizin qayğınıza qalıram. Hər nə qədər mən əzizimi itirsəm də, mənim başım qarışıq olsa da, siz axı mənim dərdimi, sərimi bölüşməyə, bölməyə gəlmişsiniz. Bu bizim mental düşüncəmizdədir. Amma məsələ bizdə əsas mövzumuz nədir? İsrafçılıq. Yas mərasimləri keçirilməsin deyə bir qadağa qoya bilmərik. Ən azından o insanlar sənin evinə, sənin qapına gəlir və sən onları qarşılamalısan, hər nə qədər kədərli və dərdli olsan da. Çünki onlar sənə görə gəlir, sənin dərdinə görə gəlir. Məsələ burada israfçılıqdır və bu israfçılığın qarşısını almaqın da əsas yolu o düşüncədəki dəyişikliyə nail olmaqdır. Bəhruz bəy, qeyd elədiyiniz vəsiyyət icra olundu mu və ona münasibət o da, necə oldu? Onu da mən o filmin çəkilişləri zamanı onu da maraqlandım. O vəsiyyət təsəvvür edin ki, 40 gün sonra gəlir ailənin əlinə keçir. Çünki həmən o çanta, həmən o dəftərçə bir müddətdən sonra tapılır və mən o xəttdəki həyəcanı duydum. Yəni, təsəvvür edin ki, əvvəlki səhifələr necə səliqə ilə inci kimi düzülür hərflər, amma özü də dəftəri tən ortadan açıb, yəni növbəti səhifədə yazmıyor bu vəsiyyəti. Tən ortadan açıb, o vəsiyyəti yazıb. Mən belə düşündüm ki, bu bəlkə bir fərziyyədir ki, yəqin ki, sağ qalsaydı o vəsiyyəti o orta vərəqdən ayırıb gizlədəcəkdi və aşkar olmayacaqdı. Və sağ olsun dövlətimiz onun yas mərasimini də yüksək səviyyədə təşkil eləyib, onun məzardaşı da bütün şəhidlərə olan qayğı və diqqət kimi. Məsələ nədir? Bu cümləni deməyə məcburam. Bugün ölmək yaşamaqdan daha baha başa gəlir. Təsəvvür edirsiniz. Yəni, bu da əslində bir göstəricidir və əslində tənqidə gəlir. Torpağın alınmağı punlandı, yerin qazılmağı punlandı, ölünün yuyulmağı punlandı. Yəni, sən öz əzizini o son mənzilə aparıb çıxardana qədər filan qədər məbləğdə bir vəsait xərcləməlisən. Və bunu edə bilməyən şəxs öz doğmasını bizim tərəfdə Qərbi Azərbaycan dediniz, bir yaxşı söz var, urvatdı. Birdən urvatsız edərəm, birdən ləyaqsız edərəm düşüncəsinə qapılır. Bir qədər əvvəl Hacının dediyi qınaq məsələsi. Qınayarlar məni ki. Heç qınaqdan da yox. Özünü mənəvi cəhətdən, özünü mənəvi cəhətdən insan yaxşı hiss eləmir. Çünki artıq düşüncə tərzimizdə və mentallığımıza oturur. Gəlin bu
burada bir məsələyə baxaq. Gəlin baxaq. Ramazan ayı boyunca biz hüzurlərə gedəndə nə görürük? Baş sağlığı verib qalxmaq istəyirik. Axşama salırlar o zaman hüzuru və insanlar oturub baxır sanki bəzən o zalda onlarla insan ayağı üstədir. Artıq insan çoxdur, yer yoxdur, amma heç kəs qalxmır ki, iftar açılanda ehsan veriləcək. Yəni bunu gözləmək o qədər bunu, vacib. Çünki ehsandan yemək də savabdır deyirlər. O ölüyə çatır deyirlər. Bu da inandı sanki. Oruç tutmuş bir sıra insanlar varsa, təbii də onlar acdılarsa, dinimizdə də bu tövsiyələr olunur ki, yəni, oruçdan bir odur. İnsanı doyuzdurmaq həqiqətən savabdır. Bu da deyir ki, madəm əgər ölüm bu vaxta təsadüf edibsə, onda elə axşam vaxtı, məsələn, 100 nəfər, 50 nəfər oruçdan bir adamı mən doyuzdurum, yedizdirim, bunun savabı çoxdur. Bəli, burada yenə dedim kimi, savab prizmasına görə mən keçən dəfə də bunu qeyd elədim ki, əgərləri bu yasda verilən taamları kimsəsizlərə, fəqirlərə, kasıblara bundan artıq versələr də orada israf yoxdur. Bəs mövzu bundan ibarətdir. Ki, bir savab mövzusundan danışırıqsa, yəni ölü üçün savab tək yeməklə deyil. Əlbəttə. Yəni müxtəlif Allah yolunda işlər görmək olar. Ümumiyyətlə dinimizin belə bir baxışı var. Bir qeyd etdiyim kimi bəs şəhidimiz belə bir vəsiyyət elibdir. Dində belə bir şey var ki, insan dünyasını dəyişməmişdən öncə, yəni eləyə bilər xüsusi bir vəsiyyət eləsin. Əgər vəsiyyətində bu yaxşılığı hər hansı bir yeməklə, maddi yardımla kiməsə köbək xeyr etməyi tövsiyə edirsə, ona əməl etmək daha üstün sayılır. Nəinki onun üçün süfrələr açmaq. Quranın ümumiyyətlə birbaşa göstərişi var. Bəqərə surəsində də Hacı bilər. Bəqərə surəsində deyir ki, Allah ehsan edənləri sevər. Ehsan edənləri sevər. Ehsan sadəcə biz ehsanın özünü dəqiqləşdirə bilməmiş. Biz elə bilirik ki, bu ikinci sinif cəmiyyətdə bütün aktivitələri ancaq yemək üzərində biz necə istirahətə gedəndə ancaq yeyib gəlirik, gedirik orada özümüzdə pis eləyirik, çoxlu yeyirik. Mən Rusiyada olanda bir dəfə bunların ilk dəfə Rusiyaya gedəndə bağa getmələrini gördüm. Gördüm ki, bunlar yemək aparmırlar. Elə yediklərini aparırlar. Dedim, bunlar necə bağa gedir? Az gedib, az gəlirlər. Ha, bunlar az, bəs bunlar qoyun aparmırlar orada, heyvan kəsmirlər. Gördüm ki, yox, belə cəmiyyətlər eləmir. Sadəcə pandemiya dövründə hüzur olmadı, cəmaət intihar elədi. Cəmaətin ölüsü bastırılmadı. Bu suala gəlin Fərqanə xanım. Pandemiya dövründə deyir sizə, baxın orada heç qoymadılar ki, belə deyəndə ölümü də yumağa qoymadılar. Amma insanlar yumağa nə qədər vicdan əzabı çəkdi ki, mən anamı, atamı, qardaşımı, bacımı, nənəmi yumadım. Siz elə deyirsiniz. Yumadım, insan söhbəti ola bilməz. Xəstə adamı heç din də icazə vermirsən yaxınlaşasan. Ya, elə deyil, elə deyil də. Yəni, gəlin realist olaq da. Realist deyirəm də, mən sənə deyirəm ki, din xəstə adamı din də icazə vermir yaxınlaşmağa. Din icazə vermir ayrı şeydir. Hər kəs istər ki... Hər xəstət sonunda dövlət də icazə verir, din də mən demirəm, neysə. Amma normal yumağı hamı icazə verilmədi demirəm. Birinci yumağı insan özü eləməlidir. Baxın, mən... Faydası odur ki, ölüyü özün yumalısın. Yaxşı, gəlin keçir məsələni. Mən deyirəm ki, o insan özü, o ehsan məsələsində də insanlar nə qədər qadağalar oldusa da yenə də yığıldılar. Yenə də ki, o hüzur evinə... Demək ki, hələ mariflənməyiblər. Baxın, demək ki, kitab oxumurlar. Mariflənmə deyirik. Baxın, o kitab oxumur. Cəmiyyət kitab oxumur. İsrafçılığı da nəzərə almalıyıq ki, israfçılıq mənim üçün nədir, sənin üçün nədir? Mənim üçün ancaq çay vermək normaldırsa, onu da verin. Bir də deyirik, azadlıq. Biz deyirik ki, azad vətəndaşıq, azadlıq və mənim düşüncəm azaddır. Əgər sən siz özünüz düşünürsünüz ki, siz israfçılıq edirsiniz. Siz onda düşüncənizdə də azad deyilsiniz, hərəkətinizdə də azad deyilsiniz. Çünki olğun insansınız, səbəb deyim, siz olğun insansınız, amma düşüncənizdə və hərəkətinizdə azad deyilsiniz. Niyə? Çünki siz düşünürsünüz ki, yas mərasimində məclis açmaq israfçılıqdır, düzdürmü? Amma siz bayaq dediniz ki... Əlbəttə israfçılıqdır. Aha, oldu. Amma siz bayaq deyirsiniz ki, zəng elədim, anam yorğun idi. Düzdürmü? Amma sizdə bugün yas mərasimində məclis var. O ailənin sahibi mən deyiləm. Məsələ odur. Mən ona müdaxilə eləyə bilmərəm. Onun inançlarına, onun istəyinə... Bax, görürsünüz, biz də elə müdaxilə eləyə bilmərəm. Müdaxilə eləyə bilmərəm. Amma buna bir... Mən yazmışam ki, deməli, yaslar qadağan edilsin. Nə mənada qadağan edilsin? Məcbur deyil ki, bir adam ölən gündən 40-ına qədər gəlsin, yesin, hər gün gəlsin, yesin. Mən onu ehsan saymıram. Bu görməmişdir daha artıq.
məcburiyyətli olan adamda. Danışanda, bilirsiniz, məntiq var da. Mən əgər evimdə yemək verirəmsə, bunu üçün mənə qadağa qoya bilər. Qadağadan, məntiq var. Qadağadan gözəl olur. Bir-birimizi dinləyək, eyni anda da gözləyək, tamaşaçı bizi anlamır. Fərqanə bəy, fikrinizi tamamlayın. Mən Fərqanə xanım. Mən demək istədiyim odur ki, bir bizim həm ictimai qınaqdan əlavə həm də vicdan məsələsi var. Özümüzə verdiyimiz hesabat var. Valla daim oğlu qara tikə yeməsə mənim yəni vicdanım rahat olacaq. Bax onda siz məcbur məclisdə... deyək o gəlsin yasta qara tikə istəsin. Sizin elədir biz bir başqasının ki elə deyil. Hər bir insanın bir vicdanı var. İnkişaf eləməlidir də. Vicdanı var. Ağrı o vicdanına uyğun da hərəkət etməlidir. Yəni ictimai etikadan başqa, ictimai hesabatdan başqa insanın özünə də hesabatı var. Yəni bu da nəzərə alınmalıdır. Mən vicdanıma nə dəxli var? Bəhruz bəy? Əgər biz vicdandan danışırıqsa, əvvəlcə bir dirimizin qədrin bilək, sonra ölümüzün arxasıca gedək. Bugün insanlar var ki, dirisindən xəbəri yoxdur, ölüsünün vayını qurur və çox belə təmtəraflı məclislər. İstisnadır. Amma biz bugün yas mərasimləri qadağan olunsundan yox, israfçılığın qarşısını necə ala bilərik, bundan danışırıq. Qadağan edə bilmərik. Heç mağar da qurulmasın, heç hansısa bir məkan da olmasın. Sənin evinə gəlirlərsə və sən artıq onu həm də bir qonaq kimi qəbul edirsən. Fərqi yoxdur, o sənin həqiqətən mi kədərini bölüşmək üçün gəlib, yoxsa gəlib sənin evini, ailəni müşahidə edəcək, evin təmirinə mi baxacaq? Bu da bir məsələyə aydınlıq gətirməliyik. Çünki baxaq, kəndlərdə insan baş sağlığı üçün insanın evinə gəlirlər. Amma böyük şəhərlərdə artıq hər kəs mərasim zallarında toplanır. Demək istəyirəm ki, yəni eynilə də şəhərdə də biz hansısa bir məkanda da bunu quranda bir stəkan çayımızı, bir qismət çörəyimizi verməliyik. Verməyimiz də yaxşıdır, çünki o uzaqdan gələnlər də var. Həmkarımın da diqqət əslində çəkmək istədiyi mən düşünürəm ki, məsələ budur ki, bu qədər təmtaraq niyə, bu qədər gəliş-gediş niyə, yəni bu qədər əziyyət niyə olmalıdır. Onsuz da mənəvi cəhətdən biz əziyyət çəkirik, çünki yaxınımızı itirmişik. Amma niyə mən 2 cür yeməklər düzməliyəm, mən niyə konfetləri çeşit-çeşit etməliyəm, mən niyə meyvələrin dərdinə düşməliyəm? Mən sadəcə düşünməliyəm ki, mənim qapıma gələn susuz və ac qayıtmasın. Heç olmasa bir dilim çörək, bir pendir, nə bilim. Yəni də 3 çeşid yemək yox, yemək oldu bəs eləyir. Əziz psixoloqum, siz deyirsiniz ki, insanlar öz vicdanına görə bunu eləyir. Çox vaxt o insanların əksəriyyəti. İki nüans var. Bir, özünü göstərsin qonşusuna, imkanını göstərsin. Bir də çox vaxt valideyninə vaxtında vaxt ayırmayan, məsələn, əzizinin qədrini bilməyən bu yolla özünün vicdanına su səpir. Bu da yenə psixoloji faktordur. Psixoloji problemdir. Bu da faktordur. Mən dediyim kimi, yəni özünə hesabatdır. Əgər bir insan özünü elə göstərməklə özünü tətmin edirsə, bu da bir psixoloji elə bir ki, içində bir acizliyi var. Amma o bilmir axı israfçılığı. Mən də onu deyirəm ki, yəni bir məsələnin də üzərində dayanaq. İsrafçılıq nədir də? Biz həmişə dində deyirik ki, niyyət önəmlidir, əsas niyyətdir. Əgər burada niyyət, mən valideynimə yaxşı baxmamışam, indi vicdanımı rahatlaşdırmaq üçün ehsan verirəm, lap təmtəraqlı süfrə açıram və yaxud digər səbəb Bəhruz bəyin sadaladığı. Bunlar ehsandan sayılırmı? Burada savab payı varmı? Bu onun üçün heç bir şey dəyişməz. Yəni vaxtında öz valideyninə xidmət eləməyən insan, onun qulluğunda durmayan insan, dünyasını dəyişəndən sonra nə qədər dərdəbəli ehsanlar versə də o valideynin haqqını... Yəni özünü göstərmə cəhətləri, şöhrət pərəslik, burada nə qədər... Burada bir böyük problem var. Yəni problem bundan ibarətdir ki, insanların hər birinin sanki öz boynunda bir öhdəçiliyi görür. Ki, mən bu yeməyi verməliyəm. Bu fikri insanların beynindən çıxartmaq lazımdır ki, yemək vermək məcburiyyətində deyilsən. Amma qadağa da eləyə bilmirik, dinimiz də qadağa qoymur. İnsan azaddır. Əgər kimin maddi imkanı varsa, bu süfrələri təşkil edə bilirsə, Allah razı olsun. Amma yenə də İslam prizmasına görə bu onun üçün ehsan sayılmır. Yəni, söhbət ölü üçün gedir. Amma yox, mən öhdəmə götürmüşəm ki, gələn qonaqlarımın qarşısında istədiyim formada yemək düzüm, o sənin şəxsiz fikrin və təşəbbüsündür. Biz bunun yas mərasimi ilə, ümumiyyətlə, ölü ilə bağlılığı olub-olmamasını nəzərə alsaq, bu verilən yeməyin ölü ilə heç bir əlaqəsi yoxdur. Ümumiyyətlə, bizim örf adətlərimizdə gələn qonağı, yəni ona görə xaricdə, məsələn, deyirik, başqa İslam ölkənin bu yoxdur. Çünki bu bizim örf. Yəni, toyumuzu da belə edirik, yasın. Adi bir qonaq gəlir ad gününü.
adi bir qonaq gəlir, biz onu yemək vermək. Rayona gedirsən, qapı-qapı gəzirsən də, əmicilər, bir... hamısı çalışır ki, nəsə toyuqdan, satdan kəssinsən. Deyirsən ki, mən ac deyiləm. Deyir, burada yo, mən səni yemək verməsən. Burada məsələ başqadır. Bu məcburiyyətdir, bu yaxınlarda. Sizin çox, çox yaxşı tanıdığınız bir sənətçi var. 20 yaşında övladı dünyasını dəyişib. Yəni, var da dün həyatdır. Evet. Sən gedib orada nətər yemək yiyirsən, ayıb deyil sənə. Sənə ayıb deyil, başqa yerdə yemək yoxdur. Sən necə orada gedirsən... qırmızı soğan istəyirsən, nə bilim, doğa istəyirsən. Qara tikə istəyirsən. Ayıb deyil. Bəzi yerlərdə... Bu cəmiyyətin yeganə yolu kitabdır. Başa düşürsünüz. Bu danışıqlar zaten hamısı mariflənsiz. Bu kitabdır, kitab. Əli kitabı olmayan cəmiyyət bu vəziyyətdə. Hələ bundan da pislər olacaq. Hələ bu, orada gətirib musiqi çaldırmasalar yaxşıdır. Çünki niyə? Çünki kitabsız cəmiyyət olaraq gedir. Vaxtında artıq məktəblərdə əxlaq dərsləri, etik dərslər, o uşaqların uşaq vaxtından uşağa başa salmaq lazımdır. Bu bizim dinimizdir. Ay bala, bizim dinimiz buna icazə vermir belə-belə şeylərə. Artıq o uşağa yerməlidir başına. Yoxsa sən böyüyüb bu adam ənəni ilə yaşayıb, gəlib çıxıb 50 yaşına, 60 yaşına, bunu sən öldürsən də gedib dana tapıb kəsəcək bu. Amma İlham bəy, baxın, siz özünüz bir qədər əvvəl çox yaxşı bir sualı vermişdiniz. Qeyd etdiniz ki, məscidlərin yanında həmin o yas mərasimləri üçün məkanlar var. Bəli. O dediniz, əgər ki, uşaq etik, həmin o dərs olacaqsa, oxuyacaqsa, gördüyü mənzərə fərqli olmalı. Mənzərənin də yolu var. Bax, indi bayaq biz başqa ölkələrdən danışdıq. Bu, Türkiyədə həmin mərasim zalı var. Amma orada yemək yeməyə getmirlər. Orada cüzüvlər qoyurlar. Hərə gəlir bir dənə ayı oxuyur, bir surədən bir şey oxuyur, göndərir ölünün ruhuna, əgər inanırsansa. Zaten bizim tolerant cəmiyyətdir. Bizdə bu dəqiqə inanmayanlar da çoxdur. O da məcbur düşüb haqqıya, o da ehsan deyib gedir. Heç o inanmır. İslama da inanmır. Nə ölüsü inanıb vaxtında, nə özü inanır. Sadəcə qonum qonşuya göstərsin deyim, ad var deyim, nə ehsan verir. Siz o bilmir ehsanın fəlsəfəsi. Bu yerdə nədir? Türkiyədə yaşayan tamaşaçımız yazır qonşusu... ki, illərdir ki, Türkiyədə yaşayıram. Burada adətən belə olur. Rəhmətə gedən biri varsa, bələdiyyə dəfn üçün maşın və dəfnində iştirak eləyəcək şəxslər üçün 20-30 nəfərlik maşın və dəfnindən sonra oradakı insanların sayı qədər fidyə və ayran göndərir. Əgər ailə yoxsuldursa, cənazə evinə də 50-60 fidyə və ayran göndərir. Yas çadırı, mərasim evi anlayışı yoxdur. Ürfan, siz davam edin lütfən. Nigar Məhmədova bizə yazıb ki, bizim kənddə ehsan sürəsində ancaq... Lütfən həmin mesajın davamını mesajın da tamaşaçılarımız üçün oxuyun. 52-ci gün isə nə qədər doğrudur bilmirəm, amma ətin sümükdən tam ayrılması üçün keçən gün sayı deyirlər. Rəhmətliyin ruhuna Quran oxunur və halva paylanır. Yaşadığı binadakı qonşulara qəbir daşları çox sadə. 2-3 barmaq qalınlığında mərmər daş, ölənin adı soyadı, doğum tarixi, ölüm tarixi, başqa heç nə. Ən azından İzmirdə gördüklərim bu qədərdir. Amma Şamaxı və Ağsuda belə hallar da görmüşəm ki, ölü sahibi ya kəndin yolunu düzəldib, ya məktəbin təmirinə kömək edib. Çox böyük, xərc olmayacaq şəkildə də ehsan verib çay, halva. Məncə, ən gözəli budur, deyə tamaşaçımız bizə Türkiyədən yazdı. Hacı Məkkədə olub da, bu dinin çıxdığı yerdə qəbir daşı yoxdur. Bir dənə adi daş qoyublar ona, nömrəsini veriblər sənə ki, sənin ölüm buradadır. Ki, orada onun üstünə, bizdə Əhmədlə işıq çəkiblər. Belə şey olar. Bəli, təbii, bu da hamısı İslam baxımından bəyənilmək şeylərdir. Necə qadağan edə bilərik bunları? Mümkündür mü qadağan ilə qarşısını almaq? Amma mən hesab edirəm ki, Azərbaycan kimi ölkələrdə necə qadağanla ancaq, cərimə və qadağanlarla ilk mədəniyyət belə formalaşır. Başqa variant yoxdur. Sənin əlində intellektual bir cəmiyyət yoxdur ki, sən ona bir söz deyəsən, o da anlasın sən. Anlamır səni. Baxın, dünənləri bizim yaxın bir dostumuzun nənəsi rəhmətə getdi, Allah rəhmət eləsin. Biz gedib onun dəfnində iştirak elədik, Mehdiabadda, yəni özləri Naxçıvandan olduqlarına görə. Çox gözəl şəkildə bir qəbristanlıq ayrılıb. Orada qəbir daşları və qəbristanın özü hamısı standart və bərabər. İcazə verilmir ki, orada hər hansı bir insan gəlsin təmtərahlı şəkildə. Naxçıvanda ümumi ölkənin, respublikanın verdiyi qərardır. Naxçıvan modeli var, çox da uğurludur, deyə Şəmin Sadiq bizə mesaj yazır. Tamamilə doğru. Bəli, yəni bunu tətbiq eləmək olar bu cür şeyləri. Tutaq ki, bələdiyyə tərəfdən, hansısa bir orqanlar tərəfdən. Yəni, mən bu günlərin maddi imkanı var, istəyirəm atamın başdaşının nə boyda heykəl qoyum, onun o ölən insana heç bir əlaqəsi, rabitəsi yoxdur. Yaslar da belə tənzimlənə bilər də, bu qayda qanun var. Bəli, biz deyirik, yasların tənzimlənməsi tələb olunur, ümumiyyətlə, yeməklərin belə deyim də, israf olmadan təqdim olunması, bunların hamısı tənzimləmək çox gözəl bir şeydir. Qaldı ki, məsələn, hər bir insanın özündə adət, ənənə bu kimi şeylər müdaxilə eləyəndə o tənzimlənmələr istəsəməz aradan qalxır. Bugün bu adət ənlərin aradan qalxması üçün birinci qardaşımız dediyimiz kimi mariflənmə işi aparılmalıdır. Yəni, İlham insan
bu öz boynunda belə bir şəri və ümumiyyətlə heç cəmiyyət arasında da adətmi deyə belə bir öhdəçilik boynuna götürməməlidir. İmkanın var, verirsən, Allah razı olsun, yoxdursa özü gücə, nə bilim, borca, xərcə salmağın imkanı yoxdur. Bunlar ancaq mütəmadi şəkildə, bu kimi verilişlərdə, digər yerlərdə müzakirə aparmaq. Baxın, mən bir ruhani kimi gedirəm, otururam məclisdə. O sualı verəcəkdim ki, ilahiyyatçılarımız məsələn o məclislərdə nə tövsiyə edirlər? Baxın, biz tövsiyədə ən çox səsi dinlənən adam bəlkə ən yaxın qohum, o nəslin axsaqqalından çox həmin məclisdə əyləşən din xadiminin sözünə daha çox qulaq asırlar. Nə tövsiyə verirsə də, nə danışırsa da, bu bir cəmiyyətdə formalaşmış bir şeydir ki, bunu sındırma mümkün deyil. Bəzən elə məclislər olur, biz gedib burada otururuq, yəni vəzifə bizimdir, biz danışmalıyıq. Deyir ki, sən danışma. Mənim ancaq qonaqlarım gələcək, yeyib içib gedəcək, sən ancaq fatihələr. Yəni, mahiyyət artıq aralıq gedir. Növbətçi fatihələr ver ki, qutarsın. Yəni, dinləmir. Quran deyib, bundan zarafat edir. Bu çox böyük bir fəlakətdir. Nəyə görə qadağan olunmalıdır? Ona görə qadağan olunmalıdır ki, hamı üçün bir qayda qoyulmalıdır ki, bizdə bu adət ənənə məsələsidir. Sonra da mədəniyyətə çevriləcək. Bir-birinə bəhs məsələsidir ki, Frəngizin qəbri niyə böyük olub, mənim anamın qəbri niyə balaca olsun? Məsəl üçün, Frəngizin məclisində niyə plov verdilər, yanında bozbaş verdilər, mənim anamın. Çünki onda normalı görəndə özü də eynisini tədbiq edəcəklər. Bərabərliyi qorumalılar. Məsələn, gəlib hətta qəbristanlığa daxilanda, ay filan kəsiz atasına bu daşbaşını qoyubdu. Yəni bu amma siz qadağan əleyhinəsiz, amma qadağa olsa bu dediyinizi tətbiq edə bilməyəcək. 2018-ci ildə qadağa olmuşdu. Qadağa korreksiya olunmalıdır. Məsəl üçün, bələdiyyə torpağı vermir qəbirsanlıqda. Torpağı verəndə deməlidir ki, standart üçün 3 növ başdaşı var. Yəni, tənzimlənməlidir. 3 növ başdaşı var, bundan artıq olmaz. Seçməlisən, əgər biz gedib özü-özümüzdən torpağı aşıb, qazıb, orada qəbir adam bastırırmı olar ki? Yəni, bunu icazə ilə, sənədlə, sübutla olanda qayda var da 3 növ deyək. Bəs bu dediyiniz tənzimləmə, ehsan sürələrinə tətbiq olunsa necə? Olmalıdır, bir mənalı. Mən də onu deyirəm ki, ehsanın qabağını qətə almaq olmaz. Bu anlayış var, həddindən artıq xərc. Bu həddindən artıq xərci korreksiya eləmək olar ki, məsələn, gedirsiniz xeyir şərəvidə mərasim verirlər. Gedirsiniz, menyu verirlər. Məsələn, 12 manatlıq menyu, 20 manatlıq menyu, 24 manatlıq menyu. Düzdürmü? Bunu da bir adam, məsəl üçün, başqa yerlərdə necə nəzarətçi ol, bilməm, bələdiyyə yoxsa icra hakimiyyətini filan korreksiya eləyə bilər ki, sən ancaq bu neymətlər verilə bilər. Dəfə göstəriş verir. Kim istəyir? 3 növ. Məsələn, 3 növ sən süfrə aça bilərsən, 2 növ süfrə aça bilərsən. 2018-ci ildə tərtərdə. Yəni, azadlığı da korreksiya eləyib vermək lazımdır. Müqayisə bəlkə biraz qəribə görsənə bilər. Yadınızdadırsa, biz verişlərimizin birində qohumlar arasında nikahdan danışdıq və bunu biz dəstəklədik ki, müəyyən qədər qadağalar olmasa, mümkün deyil bunun qarşısını almaq. İndi bu məsələdə də kəskin qadağa yox, amma müəyyən bir yanaşmalar işləmək olar, tendensiyalar işləmək olar ki, xanımın dediyi kimi, heç olmasa israfçılığa biz yol verməyək. Məsələn, meyvə deyə ad qoyula bilər ki, məsəl üçün, portağal da alergiya verə bilər. Misal üçün də indi... Kütləvi zəhərlənmələr olur nə qədər. Məsəl üçün, yeməkdir, kütləvi zəhərlənmə ola bilər. Neysə ad altında bunu korreksiya eləyə bilərlər. Sonra evində istəyir dəmdəsgahı açsın öz şəxsi evində, yəni öz həyətində. Uzaqdan gələn bir qonağına və s. Amma ümumi məsələ olan da hamının boynuna yük düşür, hamı bəhsə-bəhsə girir və problem yaranır. Amma sizə deyim, 2018-ci ildə tərtərdə belə bir qayda qoyulmuşdu. O vaxt mənim nənəm rəhmətə getmişdi. Məsələn, orada bələdiyyə sədri, kənd icra nümayəndəsi xanım gəldi ki, əsla və əsla yemək bişə bilməz bu məclisdə. Tərtərdə Nigar xanım Məmmədova yazır ki, bizim kənddə ehsan süfrəsində ancaq çay, halva, xurma, pendir, çörək verilir. Daha qazan-qazan plov, ət, sozu bişmir. Yəqin ki, ola bilsə bəzi kəndlərdə qalıb, amma bizdə qalmışdı. Həmin vaxtı yadımdadır ki, biz ehsan verməmişdər. Nigar xanım da onu yazır. Tərtərdən onu yazır Nigar xanım. Çünki bu hallar da var. Yazılan mesajları nəzər salanlar, biz görürük ki, məhz Zərdab, Axsu, Şabran, Naxçıvan bu bölgələrdə qadağalar var. Söhbət ehsan süfrələrindəki israfçılıqdan qərar deyək də, qərar deyəndə daha belə kütlə daha yaxşı qəbul edir. Yəni, orada Bəhruz bəyin dediyi kimi, hətta bir növ yemək belə verilmir. Bəli, demək nədir? İnsan özündən asılıdır. Deməli, ailənin özündən asıldı, evyəsinin özündən asıldı. Bugün mən süfrədə, əgər bozbaş deyirlər də, aşıb verməyəcəmsə və mən o ictimai qınağa qarşı dayana biləcək psixologiyam varsa, kim məni buna görə döyəcək, söyəcək? Yəni, bir müddətdən sonra artıq mənə baxıb,
qonşum da onu eləyəcək, o da onu eləyəcək. Mən nə deyir? Ailədən başlayır. Məsələn, mən evdə indi mamam baxır, anam baxır, indi məni öldürəcək. Amma mən bir dəfə anamla zarafat elədim. Dedim ki, sən öləndə hüzürlər gəzirdi. Modelim, dedim, sən öləndə ehsan verməyəcəm onsuz getmə hüzürlərə. Modern cəmiyyət deyir İlham bəy. Məncə 5-10 il sonra qalmayacaq. Düz deyir İlham bəy. İlham bəy deyir, modern cəmiyyət gəlir. Mən sizi inandırıram ki, yeni gələn uşaqlar, əli iPad-di, nə bilim, telefonlu uşaqlar, bunların hamısını yığışdıracaqlar. Bu, keçmiş sovetdən qalma adamların köhnə zehniyyətinin nəticəsi hələ bizlə davam edir. Bir qısa müddət qalıb yığışacaq bu məsələlər. İndi qəbirdaşlarına artıq şey qoyublar, bu barkodlar qoyublar. QR kodlar qoyublar. Balaca şeylər qoyacaqlar, QR kodla həll olunacaq bu məsələ. Bu məsələ, yəni, öz-özündən həll olunacaq. Çünki, bilirsiniz, bayağı şeylər, çox mənasız şeylər, cəmiyyətlər inkişaf elədikcə aradan çox rahatlıqla çıxır. Bizdə də çox şeylər vardı, qabaqlar. Yavaş, 7 gün idi bizdə. 7 gün sərasər yemək içmək. Səhərdən axşama kimi yemək içməkdir. Onu, indi, məsələn, mən öz rayonumdan daşım, Salyandan deyirəm. Bir də 4-cü günü adamlar gəlir. Cuma axşamı kimi gəldilər. Yox, ölünün 4-cü günü. 4-cü günü gəlirlər, ona dağılır. Amma 7 gün sərasər idi. Sərasər yeyib içmək idi. Adamın atası ölən kimi dana dalıca qaçırdı. Qalırdı ata orada, gedir dananı dalıca. Bu məsələ, modern cəmiyyət özünün qanunları var. O əlüzdəki aparat var, ha. Onu qədər bizi tənzimləyən ikinci bir şey yoxdur. Görürsünüz, uşaqdan adam olan kimi ona cumur. O hər şeyi həll edəcək, narahatçılıq yoxdur. Fərqaniyə xanım, siz ananızla dialoqunuzu yarımçıq saxladınız. Anama dedim ki, anam mənə lazım idi evdə. Dedi, yox, hüzürə gedəcəm, ayıbdır, yaxşı deyil. Dedim, mən də anama qayıtdım ki, külə gələcəm. Dedim, hüzürləri gəzmə, sən öləndə hüzür ver, ehsan verməyəcəm, ona görə də heç kim gəlməyəcək. Mənə bir aqressiya, bir belə sən məni urvatsız eləyəsən, sən məni biabır eləyəsən. Yəni, mən elə fikirləşdim ki, mənim artıq anam rəhmətə gedib, artıq ruhuyla məni öldü. Yəni, bir aqressiya var idi, bir belə, sonra bir Quran tapşırma mərasimi var. Mənim anam nənəm üçün Quran tapşırmaq istəyəni. Mən də başa saldım ki, ay ana, o Quran Azərbaycan dilində oxunmur, onun heç bir mənası yoxdur da, Quran oxuyub, cəmatı yığırsa, onu Azərbaycan dilində oxusa, insanlar konstitusiyada Quran. Yəni, oxuyub tərcümə etsin. Tərcümə eləsinlər ki, gələnlər başa düşsün də, orada başqa şeydən danışırlar, bunlar ağlayırlar, axı orada ağlamalı bir şey danışmırlar. Yəni, mən də deyirəm ki, Azərbaycan dilində danışsın ki, insanlar nəsə başa düşsün də, insan fəlsəfəsidir. Məni bir hala saldı ki, yəni sən niyə deyirsən Quran tapşırma? Deyirəm, Quran diri üçün də ölünün nəyinə lazımdır? Tamaşaçımızın bir mesajı var, onu da oxuyaq, qayıdırıq sizin fikrinizə. Keçirilməməlidir, dəfin edildi və salam. Hər kəs evinə, ailə tək qalıb acısını yaşamalıdır və bundan sonra nə edəcəkləri müzakirə etməlidir. Bəli. Bir şeyə də biz etirazımızı bildirək təbiidir. Yəni, əlbəttə, əgər insan dünyasını dəyişirsə, onun mənəviyyata daha çox ehtiyacı olur və Quranın da təbiidir, çox gözəl vurguladınız ki, insanlar ümumiyyətlə Quranı oxumalıdır, başa düşməlidir, bu gözəl bir şeydir. Amma başa düşməmək o deməkdir, Quran oxunulmasın. Çünki Quranın özündə 3 cür oxunuş var. O oxunuşlardan da biri budur ki, yəni hətta Quranı siz başa düşməsəz belə, kimsə onu oxuyursa, tilavət edirsə, onun oxuduqları qədər ona savab verilir. Bəzi insanlar Quranın oxumağını bu cür inkar edir. Məsələn, mən gəlirəm, ölünün məclisində hər hansı bir yerdə Quran oxuyuram və öz Quran oxuduğum zaman tapşırmamda bu cür buyururam. İlahi, oxuduğum bu Quranın savabını məndən mərhuma, dünyasını dəyişmiş bir insana ithaf olunsun. Ona görə də Quran oxunanda insan savab əldə edir. Son dəqiqələrimizdir. Əlbəttə sürəsində deyir ki, mən onların gözlərini və gözlərini kör ağızlarını möhürlədim, qulaqlarını da möhürlədim. Yəni, bunu o ərəb dilində oxuyur, mənim anam başa düşmürsə. Bu niyə? Bunu niyə oxumalıdır? Hacı qeyd edir ki, tərcüməyin deyilməyi vacibdir. Tərcümənin deyilməsi yaxşıdır, amma oxumanın savabını... Gəlin, qayıdaq ehsan sürələrinə və sona doğru, Pərviz bəy, sizin təkliflərinizi eşidək. İsrafçılığın qarşısını almaq üçün hansı addımlar atılmalıdır?
İsrafçılığın qarşısını almaq üçün yemək məsələsi yığışdırılmalıdır. Olsun çay olsun, yanında xurma olsun, okeydir. 40 gün cəmatın evinə gedib gəlmək lazım deyil. Maksimum 3 gün getdiniz, gəldiniz, bəsdir. Yəni xanım orada deyir ki, psixologiyasına təsir eləyirlər filan. Əksinə elə insanlar var, onlar acısını yaşamaq istəyir, utanır, başqalarının yanında yaşaya bilmir acısını. Doyunca ağlaya bilmir, eləyə bilmir. Bir atasını itirən gənc oğlan düşünün. Qonaq gəlir, gedir, sən onun məsuliyyətini daşıyırsan. Sonra bu adamlarda travma qalır. Yəni mən buna belə deyim, qarşıyam, bu israfçılığa yol verməmək lazımdır. Dəbdəbəli qəbir daşları da həmçinin bunun içindədir deyə düşünürəm. Yəni ailə özünə bir dediyi kimi, bayaq oğlan dediyi kimi özünə bir yol çizməlidir ki, nə edəcək, nə etməyəcək. Çünki mənəvi zaten yükün altındadır. Bir də cəmaatın qarnını düşünməməlidir, gəlin gedən düşünməlidir. Bir də maddi yükün altına düşməsin deyirsiniz. Bəli. Və məişət qayğıları altında əzilməməlidir həmin vaxtlar. Qadağalar yox, müəyyən qaydalar tətbiq edilməlidir. Bu bir gerçəkdir ki, məsələn, Qərbi Azərbaycanda, Qarabağda və digər bəzi bölgələrdə yas mərasimləri necə keçirilir, hamımıza bəllidir. Yəni, iştirakçılar da çox olur, süfrə də zəngül olur, amma düşüncəsi yüksək olanlar israfa yol vermir. Ancaq bəllidir ki, iştirakçılar çox olur və yeməklər də mövcud olur. Və bir mənalı qarşılanmır. Başqa bir yasda biz bunu görməyəndə tutaq ki, bir mənalı qarşılanmır və düşünürlər ki, yəqin ki, bu ev sahibi öz ölüsünə sahib çıxmır ya da urvatı etmir. Deməli, qadağa da etsək, bu çox kəskin olar. Sadəcə qaydalara riayət etsək, yəni qaydalar tətbiq olunsa və biz onlara riayət etsək, mən düşünürəm ki, o Naxçıvan modelidir, yəni digər modellərdir, öz işini görəcək. Və bir də sevdiklərinizin əvvəlcə bir qəlbini bilin, sonra qəbrini bilərsiniz. Bu çox önəmlidir. Sevdiklərimizin qədrini bilmək, onlar həyatda olarkən onlardan o anları doya-doya yaşamaq. Yəni, hər kəs ölərdir. Bir gün hər birimiz gedəcək. Amma ardımızca deyilənlər və yeyilənlər bizimlə nə qədər əlaqədar olacaq, biz bilmirik. Son söz sizdədir. Tamamilə doğru. Ümumiyyətlə, ilk öncə ölüm haqdır. Quran da buyurur ki, hər bir insan bu ölümü dadacaq. Həyatını gözəl yaşasan, gözəl qursan və bütün insanlara bu dünyada yaxşılıq etsən, elə ən gözəl əhsan odur. Bəli, öz tikəmizi, öz payımızı bugün bir imkanı olmayandan paylaşırıqsa, biz həyatda olmayandan sonra da bizim arxamızca yeyilən yeməklər, verilən ehsanlar məhz o ehtiyacı olanla paylaşılacaq. Yox, bugün gedim gün ortaya qədər bir hüzurda oturum, dostları görüm, söhbət edeyim, elə ehsan da yeyim deyə bir məclis var ki, çox təəssüf ki, ofisiantlar süfrədən həmin o boş buludu götürən kimi hər kəs bir nəfər kimi ayağa qalxıb zalı tərk edir ki, indi kişilər gələcək zalı boşaldın. Bir qədər qara komediya olsa da təəssüf ki, bu belədir. İsrafçılıq hər zaman pislənir və tərəfdarı azdır. Yalnız bir məqam var ki, orada istədiyiniz qədər israfçılıq edə bilərsiniz. Yaxşılıq və xoş söz. Biz fərqli mövzuda yenidən görüşəcəyik. Hələlik. Sağ olun.